Dərslərin başlananda şagirdlərin müəllimlərə gül dəstəsi aparmasına ehtiyacı yoxdur. Bunu Təhsil Nazirinin məshaviri Rüstəm Ağayev Nazirləyə kabinetinin karantin rejimi dövründə təhsil müəssisələrində tədris və təlim-tərbiyə prosesinin təşkilinin müvəqqəti qaydaları barədə qərarına həsr olunmuş onlayn mətbuat konfransında bildirib. O qeyd edib ki, müəllimlərə gül dəstəsinin aparılması ilə bağlı məsələ əslində qanunla tənzimlənmir, lakin bununla bağlı valideynlərə müraciət olunub. Biz valideynlərə müraciət edirik ki, güllərin gətirilməsi lazım demid. Bu infeksiyaya səbəb ola bilər. İstəyirik ki, valideynlər də bizi başa düşsünlər. Çalışın hansısa formada uşaqlara dəstək olun deyə Nazirin müşahdiri bildirib. Təhsil Nazirliyinin İqtisadiyyatla Əlaqələr şöbəsinin müdiri Cəsarət Valeyxov açıqlamasında əlavə edib ki, xüsusi şərait olduğuna görə şar və digər şeylərin də içəri keçirilməsi uyğun deyil. Məktəblərin əllərində şarla məktəbə daxil olması da qaydalara zidddir.